Hər vaxtın xeyir dəyərli kanal izləyicilərimiz. Belə bir 5 otaqlı həyət evi təqdim edəcəm. Masazır qəsəbəsində Prospekt yola yaxındır. Duz gölünə mənzərəsi var eyvanından, o gördüyünüz eyvandan Duz gölünə mənzərəsi var. Yola çox yaxın bir ərazidə yerləşir. Masazırın mərkəzidir. Ev tam keyfiyyətdə tikilib. Gördüyünüz kimi yerdən kürsülüdür. Evin birinci mərtəbəsi kürsüdən sonra tam bu şəkildə monolitdir. İkinci mərtəbəsi də tam olaraq monolit betondur. Sona qədər düz başına. 5 otaq tam sənəddir. Yəni notariusda qanuni alqı-satqı olacaq. Bütün kommunalı var. Qaz, su, işıq, kanalizasiya var, mərkəzidir. Yerləşməsi mükəmməldir. Yola çox yaxındır. Ümumiyyətlə 400 metr, 450 metr məsafədə yerləşir. Bütün kommunalı var, mərkəzi kanalizasiya, dövlət kanalizasiya qoşuludur. Həyətin su tarafı da qoyulub. Evdə bir gün olsun yaşayış olmayıb. Eviniz görünüşünü görürsünüz. Zirzəmisini göstərəcəm. Burada kombi çıxış xətti bu hissəyə verilib. Belə bir zirzəmisi var. Tam quru şəkildədir. Bax bu betondur, monolit betondur sona qədər. Kürsüdən qalxaq yuxarı. Pilləkən mərmərdir. Bax bu mərmər pilləkəndir. Bu evdə mərmərdən çox istifadə olunur. Həyətə göstərim. Həyətən maşın rahat şəkildə keçəcək. Qiyməti də superdir. Çox gözəl qiymətədir. Deyərəm ki, Masazır qəsəbəsində yola yaxın ərazilərdə 5 otaq bu qiymətdə tapmaq çox çətindir. Döşəməsi tam şəkildə istipoldu. Mərmərdir döşəmə. Pləkən də mərmərdir. Qara mərmərdən istifadə olunub sona qədər. Altı betondur. İstipoldu, bu hissə istipoldu. Birinci mərtəbədə belə bir gözəl qonaq otağımız var. Bahalı laminatdan istifadə olunub. Sözün həqiqi mənası keyfiyyətdə də üstünlük verilib buyurdu. Dekor işləmələrdir gördüyünüz kimi. Bu belə bir. Bahalı divar kağızları olub. Kombi xəttləri çəkilib. Twistin hissəsidir. Maraqlı deyil. Keyfiyyət deyil. Ən insansı. Pləşənin altında balaca bir sanitar otağı var. Yuxarıda ikinci mərtəbə böyük həcmdə olan var. Burada bizdə birinci mərtəbədə bir dənə yataq otağımız var. Belə bir yataq otağıdır. Qapılar, beyaz qapılardır. Birinci mərtəbədə belə evlərdə yataq otağının olması əlverişlidir. İkinci mərtəbəyə çıxmadan bura bir yataq qoyur. Dincəlmək eləmək mümkündür. Döşəmə istipol, mətbəx də o qaydada. İkisi döşəməyə. Bu da bu evimizin birinci mərtəbədə. Sonuncu baxacağımız yer mətbəxidir. Mətbəx tam təmirdir. Mebelin quraşdırıb, mətbəx mebelin quraşdırıb, kombini quraşdırıb, evə dərhal köçmək mümkün. Qiymət çox münasibdir. Yəni, təşkilatçı deyim ki, Masazır qəsəbəsində yola yaxın belə 5 otaqların qiyməti fərqli olur. Bu evin qiyməti çox münasibdir. Bax, bu monolit betondur burada. Hal-hazırda ikinci mərtəbəni dəhlizi göstərirəm sizlərə. Dəhlizdə qapılar dəhliz açılır. Döşəmə laminatdır, keyfiyyətli laminat, altı monolit beton. Balkondan eyvana çıxışım bu hissədədir. İstərdim mənim birinci yuxarıda olan belə bir yataq otağını göstərim. Evin ümumi 4 ədəd yataq otağı var. 4 ədəd yataq otağı var, 1 ədəd qonaq otağı və hər mərtəbəsində də hamam otağı var. Bu hissədə olan yataq otağını göstərim sizlərə. Bu da kiçik yataq otağıdır. Tam təmir. Kombi xəttləri ikinci mərtəbədə tam şəkildə atılıb. Mənzərəsi Duz Gölü. Yaxınlarda orta məktəb var. 5 nömrəli marşrut var. Balkondan da, eyvandan da mənzərəsi birbaşa Duz Gölünədir. Burada böyük bir həcmdə hamam otağıdır. Aşağıda birinci mərtəbədə balaca olsa da yuxarıda böyük həcmdədir. Və sonuncu yataq otağını göstərəcəm. Sonuncu yataq otağını göstərəcəm. Evin start qiyməti 122 min manatdır. 122 min manata təklif olunur. 5 otaq, gözəl qiymət. Masazırda yola, əsas prospekt yola yaxın ərazi üçün çox gözəl qiymətdir. Ümumiyyətlə 2 otaq yaxın torbanın üzərində iş olunur. Ən əsas odur, keyfiyyətlidir. Cüt monolitləndir, yəni hər mərtəbəsi monolit betondur. Bütün kommunalda var. Qaçırmağına dəyməz. Kanalımıza abunə olun, Instagram və YouTube kanalımıza abunə olun. Belə gözəl həyət evlərimiz, mənzillərimiz, satışa çıxan ilk olaraq sizə izləyə bilərsiniz. Sonra bir izləyə teşəkkür edirəm.